hüquqlarınızı bilirsiniz? Bildiyim hüquqlarım da var, bilmədiklərim də var. Məsələn, konkret olaraq hansı hüquqlarınızı bilirsiniz? Təhsil hüququmu bilirəm, vətəndaşlıq hüququmu bilirəm, seçkidə iştirak eləmək hüququmu bilirəm. Müəyyən bilmədiyim hüquqlarım olur ki, onda hüquqşünasa müraciət edirəm, yəni öyrənirəm. Hüquqlarınızı bilirsinizmi? Xeyr, bilmirəm. Hüquqlarınızı bilirsiniz mi? Mən nə deyəm, şunu bilirəm, niyə bilmirəm. Hansı hüquqlarınızı bilirsiniz konkret? Mən bilirəm ki, mənim hüququm nədir, mənim nə hüquqlarım var, bunlar mən bilirəm, axıbadan alım. Bir-bir adını sadalayım. Almalıyam bu saat yüksək pensiya. Allam, heç onu 40%-30%-dan almıram. Pensiya hüququla mənim hüquqlarımı pozulubdur. Müslüm Səlimova 3 dəfə internetlə yazdım, 2 dəfə, 3-cü dəfə bir təhqiramı yazdım, cavab verdi ki, Nazirlər Kabinetinin nominqlaturalısı olsaydın, sənin pensiyan yüksək olardı. Ondan nifrət elədim. Həçədim, gəlib yazdım. Mən istədim şey deyim, bax, mənimki budur. Heç ona baxan yoxdur. Bax, budur, hüquq, hüquq budur. Bu deyil mi? Yüklarınızı bilirsiniz? Məncə lazımı qədər, bəli. Məsələn, hansı yüklarınızı bilirsiniz? Söz azadlığı, sonra yəni, yaşadığım ölkədə, olduğum ölkədə yaşamaq azadlığı. Yəni, belə azadlıqlarım, hüquqlarım lazımı qədər məncə bilirəm. Hüquqlarımızı, belə deyim, bilmirəm. Ona görə də indiyə kimi əziyyət çəkirəm. Hüquqlarımı bilsəydim, yəqin ki, bu əziyyət çəkməzdim indiyə kimi. Hüquqlarınızı bilirsiniz? Bəli, əlbəttə ki. Məsələn, hansı hüquqlarınızı bilirsiniz? Məsələn, bir çox konstitusiyon hüquqlarımı bilirəm. Seçkidə iştirak eləmək hüququm kimi, hər hansı bir idarə, təşkilat, müəssisəyə azad müraciət eləmək hüququm kimi və bunun kimi bir çox konstitusiyon hüquqlarımız var, onları bilirəm.